yaxınlarda xaricdə yaşayan qohumlarımızdan biri Şəkiyə qonaq gəlmişdi. Uzun müddətdir rayona gəlməyən qohumun istirahəti zamanı mənəvi qida almaq üçün kitab oxumaq istədiyini bildirdi. Kitab almaq üçün Rəhlə Kitab Evi deyilən yerə getmək istədi. Ona hazırda adı çəkilən yerin adına uyğun fəaliyyət göstərmədiyini izah etməyə çalışsam da, buna inandırmağım heç də asan olmadı. Qohumuma heç cür başa sala bilmədim ki, bizim şəhərimizdə olan yeganə kitab mağazasını 3 hissəyə bölüb, böyük hissəsində bank, digər hissəsində parfümeriya mağazası, kiçik bir hissəsində isə bizim məşhur Rəhlə Kitab Evini saxlayıblar. Bu kitab mağazasında da bədii ədəbiyyatdan çox ya dərs vəsaitlərinə, ya da qanunvericiliyə üstünlük veriblər. Bədii ədəbiyyatdan isə yeni yazarların kitablarına rast gəlmək mümkün deyil. Klassiklərin bir neçəsinin əsərlərinə mağazada rast gəlmək mümkün olsa da, onların da çoxu kiril əlifbası ilə yazılıb. Mağaza sahibi isə dükkandakı kitabları müştərilərin tələbatına görə gətirdiyini bildirdi. Məsəl üçün, düz 3 yaşdan başlayır, deyək, məktəbə qədər uşaqlar üçün var, 3 yaş, 3-5 yaş arası, 5-7 yaş arası başlayır, sonra ibtidai siniflər, yuxarı siniflər, yerəcəndə məsəl üçün bədii kitablarımız da var. Yəni, hər tərəflidir, yəni, hər növ kitab bizdə var. Sovet dövründə Azərbaycan oxucuların sayına görə Ümumi İttifaq ölkələrinin əksəriyyətindən geri qalsa da, kitaba maraq o qədər də az deyildi. Müqayisə üçün bildirək ki, vaxtilə SSR-nin tərkibində olan Ukraynada 45 milyon əhaliyə 1479 kitab dükkanı düşürdü. Bu isə 30 min insana bir kitab dükkanı demək idi. Əhalisinin sayı təxminən 4,5 milyon nəfər olan qonşu Gürcüstanda isə 75 kitab dükkanı var idi. Bu mağazalardan 25-i Tiflisdə, 50-si bölgələrdə fəaliyyət göstərirdi. Avropa ölkələrində hər 20 min insana bir kitab evi düşdüyü halda, Azərbaycanda hər 900 min nəfərə bir kitab evi düşür. Daha çox oxuduğunuz kitabları kitabxanalardan alırsınız, yoxsa mağazalardan? Daha çox kitabxanalardan. Əlbəttə mağazalardan. Kitabxanalardan, rəhlədən də alırıq. Mağazalardan. Daha çox hansı yerdən alırsınız? Yəni, dilin qrammatikasına aid kitablar. Dükkanlardan. Niyə bəs? İstədiyiniz kitablar orada yoxdur ona görə. Kitabxanalarda istədiyiniz kitablar yoxdur. Bəli. Bəli. Mağazinlərdən. Kitab mağazindən alıram da sənin. Mağazalardan. Səbəb nədir kitabxanalardan mağazalardan? Mağazalarda daha maraqlı kitab var orada. Kitabxanada olmayanlar mağazada olur. Mağazalardan. Səbəb nədir kitabxanalara müraciət etməməkdə? Valla nə bilim, mağaza daha yaxın oldu, yəni hər tərəfə baxsan mağazadır yəni. Ya, axtardığınız kitabları mağazalardan alırsınız, yoxsa kitabxanalar mı uzaqdır və yoxdur? Kitabxanalar uzaqdır. Şəkin Hakim adına kitabxananın əməkdaşı da bizimlə söhbətdə bildirdi ki, sovet vaxtı ilə indiki dövr müqayisə olunduqda oxucu sayında xeyli azalma var. Hazırda bizim kitabxanaya 3000-ə yaxın oxucu var. Bizim kitabxana əsl bədii ədəbiyyatə maraq göstərirlər oxucular. Kompüter çıxandan sonra biraz azaldı bədii ədəbiyyatə. Mütəxəssislər ölkədə kitaba olan marağı artırmaq üçün qanunvericiliklə kitab çapı ilə məşğul olanlara əlavə imtiyazların verilməsi olduğunu hesab edirlər. Onlar kitab çapı üçün münbit şəraitin yaradılması, bu işlə məşğul olanlara əlavə imtiyazlar, vergi sahəsində güzəştlər tətbiq edilməsini mümkün sayırlar. Axı bir həqiqət də var ki, kitaba olan marağı artırmaq üçün bizim öz üzərimizə də çox iş düşür. Bakı kimi digər şəhərlərdə də ərzaq mağazaları, pal-paltar dükkanları ilə yanaşı, kitab mağazalarının da çox olması vacibdir. Axı insana geyinmək, qidalanmaqla yanaşı mənəvi qida da lazımdır. Mənəvi qidanı isə ən çox kitab səhifələrindən əldə etmək olar. Bakıda və ümumiyyətlə bölgələrdə kitab mağazalarının sayı daha çox olarsa, bu həm vətəndaşlarımız, həm də ölkəmizə qonaq gələn əcnəbilər üçün də göydən düşmə olar.